Mən Kamal Neftçala və mən Əbdül Kürdəxanlı bu meyxanamızı izləyicilərimizə təqdim edirik. David Production. Səda Studio təqdim edir. Aranjman Zeynəddin Səda. Gör nə zamandı, halım yamandı, yox sən açandı, necə sən ay brat, necə sən ay brat. Görsənmirsən, zəng eləmirsən, bir dəfə demirsən, necə sən ay brat, necə sən ay brat. Keyfün əhvalım, nətər bir halım, necə sən ay brat, necə sən ay brat. Pis deyiləm mən, mənə de görmüsən, necə sən ay brat, necə sən ay brat. Seçəsən ay brat, seçəsən ay brat. Saxla bu latvi, öz ehtiyatvi, vermə həyatvi. Heçəsən ay brat, heçəsən ay brat. Keyfün əhvalım, nətərdir halım, necəsən ay brat, necəsən ay brat. Pis deyiləm mən, mənə de görmüsən, necə sən ay brat, necə sən ay brat. David Production. Deyil axı düzgün, olanda üzgün, nəyə gərək hər gün. İçəsən ay brat, içəsən ay brat. Çıxarma yatda, köşdün həyatda, gərək siratda, keçəsən ay brat, keçəsən ay brat. Keyfün əhvalım, nətərdir halım, necəsən ay brat, necəsən ay brat. Pis deyiləm mən, mənə de görmüsən, necə sən ay brat, necə sən ay brat. Kürdəxanı da var, səfalı bağlar, soruşur uşaqlar, necə sən ay brat, necə sən ay brat. Bizi orada da salırlar ya da, sən Neftçalada, necə sən ay brat, necə sən ay brat. Keyfün əhvalım, nətər bir halım, necə sən ay brat, necə sən ay brat. Pis deyiləm mən, mənə de görmüsən, necə sən ay brat, necə sən ay brat. Keyfün əhvalım, nətər bir halım, necə sən ay brat, necə sən ay brat. Pis deyiləm mən, mənə de görmüsən, necə sən ay brat, necə sən ay brat.